diplomatiya mümkün olanın incə sənətidir. Yəni, diplomatik olmaqla danışıqlar yolu ilə ağlasığmaz nəticələrə nail olmaq mümkündür. Winston Churchill hətta deyirdi ki, diplomatiya elə bir incə sənətdir ki, siz adamları cəhənnəmə göndərəndə belə onlar sizdən istiqamət soruşurlar. Lakin görünür, Azərbaycan iqtidarında bu ifadənin sözün əsl mənasını başa düşüblər. Çünki səs satılmır. Bu, saxtakarlıqdır, cinayətdir və qanunla cəzalandırılır. Elə buna görə də keçən həftə Avropa Şurası Azərbaycanın AŞPA-dakı nümayəndələrinin yol verdiyi əl-əyrilikləri araşdırmaq üçün xüsusi bir komissiya yaratdı və bizim bir ölkə kimi bu beynəlxalq nüfuzlu beynəlxalq təşkilatdakı gələcəyimiz bu araşdırmanın nəticələrinə asılı olacaq. Əlbəttə ki, bu çox ciddi bir məsələdir və onun əks-sədası Azərbaycana və Milli Məclisə də çatmaya bilməzdi. Milli Məclis də AŞPA-nı müzakirəyə çıxartdı. Amma tamam başqa bir məcrada. Avropa Şurası Parlament Assambleyası bizim dost qardaş Türkiyəyə qarşı qeyri-obyektiv bir qərar qəbul edildi. Baxmayaraq ki, Türkiyə Avropa Şurasının yaranmasının bünövrəsində duran ölkələrdən biridir və 49-cu ildən bu təşkilatın üzvüdür. 13 il bundan qabaq post-monitoring keçmişdi və AŞPA-nın tarixində ilk dəfə olaraq post-monitoringdən monitoring keçirdilər. Bu bir də onu göstərir ki, Avropa Şurası, Parlament Assambleyası dərin bir böhran içərisindədir. Və bu böhran içərisində olduğu səbəblərdən ən əsası, içərisində olan destruktiv qüvvələrin Azərbaycana, Türkiyə, obyektivliyi axtaranlara, öz sözünü demək istəyənlərə, müstəqil çıxış etmək niyyətində olan ölkələrə ikili standartlarla, qeyri-obyektiv yanaşmayla müşahidə olan proseslərdir. Türkün həlbəttə belə bir gücünü görən Avropa Şurası əlbəttə belə qərəzli hərəkətlər eləyəcək. Bu qərəzli hərəkətlər bir məni yox, bir şəxsiyyət kimi, bir xalqımın qızı kimi bütün Azərbaycan xalqını qəzəbləndirib, onların əli çata bilmir ki, hər kəs istətə bir, hər bir azərbaycanlı məktub göndərər. Çünki belə bir hərəkət sabahları Türkiyə qarşı olan qərəz o biri gündə bizə qarşı olacaq. Maraqlı müzakirədir. Amma Avropa Şurasının monitoringə götürdüyü ölkələrdən, 9 ölkədən biri də elə Azərbaycandır. Amma nədənsə nə möhtərəm parlament spikeri, nə də millət vəkillərimiz bunu dilə belə gətirmirlər. Özü də Azərbaycan bu siyahıya Türkiyədən əvvəl əlavə olunub. Onların insan dəyərlə insana verdiyi dəyərdən bəhrələnmək, öyrənmək və ölkəmizə gətirmək əvəzinə Azərbaycanı bürüyən korrupsiyanı və rüşvətxorluğu Avropa ailəsinə gətirdilər. Bugün utanırsan ki, Avropa Şurası prezidentinin istefasında, AŞPA-nın məmurlarının məhkəməsində Azərbaycan qırmızı xətlə keçir. Utanc, xəcalət və rüsvayçılıq.